Malis yaradan hamısından müstəqə bu cinslərlə 8 abunəyə özəl video çəkirəm. Yəni, videomu çəkilmişdən bax, demək istəyirəm ki, 800 abunə. Yəni, 830 abunə idi. Yəni, 800 abunə. Görürüm, bura qədər yəni, gəlmək. Yəni, mənim ağlıma gələ bilmədik ki, mən bu qədər arta bilərəm. Məsələn, iyun ayının 8-də. İyun, iyul, avqust, sentyabr, oktyabr, noyabr, dekabr, yanvar. 8 aya bunu eləmək məncə yəni, çətin işdir, amma mən bunu bacardım. Çox sağ olun. Yəni, artıq 1000 abunəyə də yaxınlaşırıq. YouTube-dan nə qədər pul qazanmam, məncə bu hamımızın yəni, maraq oyanacağı bir şeydir. YouTube-dan gəlində isə baxaq görək nə qədər pul qazanmam. İlk öncə YouTube analitikaya girək, malik yürütüm. Buradan gördüyünüz kimi YouTube reklam gəlir. Lap birinci buradan baxın. Deyək. Hə. Gəlirimizə girdikdə orada baxın. Gözlərindən gəlirimiz. 1 dollar 11 sent. Gözlərindən reklam gəlirimiz. 1 dollar 11 sent. Yəni YouTube-un mənə verdiyi reklamlarla 1 dollar 11 sent qazanmışam. Amma reklam reytinglərində, yəni bizim qazandığımız pullarda isə göstərir ki, biz 2 manat 1 sent, yəni belə 2 dollar 1 sent pul qazanmışıq və bu CPM isə bizim pul deyil, yəni narahat ol, yəni bizim pullar deyil, o başqa desəm, başqa bir şeydir. Burada YouTube reklam gəlir, şey, hamısı bir yerdə 2 dollar 1 sent deyil və gəlin bunu AdSense-dən də baxaq, deyirəm. AdSense-də göstərir ki, qazandınız, nə qazandınız, yəni 0,84 sent, amma məncə ən doğrusu bu olduğuna görə məncə biz yəni 2 dollar 1 sent qazandıq və bunu da sizə çatdırmış oldum. Bu günlü də videomuzun sonuna gəldik. Kanalıma abunə olmağı, şərh yazmağı və bəyənməyi unutmayın. Sağ olun, salamat qalın.